Mən Azərbaycan Respublikasının vətəndaşı Əzimzadə Fariz Akifoğlu, Xırdalan şəhəri 19-cu küçə 1-ci döngə ev 1A-da yaşayıram. Anam Qasımova Mehbar Ataşqızının etibarnamə üzrə nümayəndəsiyəm. Bizim müraciətimiz Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənablarınadır. Müraciətimiz ondan ibarətdir ki, 2018-ci il dekabrın 12-si saat 11:30-da Anam Qasımova Mehbar Ataşqızının Sumqayıt Apellyasiya Məhkəməsində prosesi olacaqdır. Prosesi sədri eləyən Telman Quliyev olacaqdır. Mən nümayəndə olaraq saat 10:40-da 12 dekabrda Sumqayıt Apellyasiya Məhkəməsində proses keçiriləcək 2 nömrəli zalın qarşısında oldum. 12 dekabr mərhum ulu öndərimiz Heydər Əliyevin anım günü ilə əlaqədar olaraq bütün məhkəmə strukturu tədbirdə idilər. Mən saat 12:40-a kimi gözlədim, heç bir proses keçirilmədi. 12:40-da Telman Quliyevin köməkçisi Babək mənə yaxınlaşaraq bildirdi ki, günün birinci yarısı təyin olmuş bütün proseslər təxirə salınacaq, çünki tədbirdə olmuşuq. Get, sənə əlavə bildiriş göndərəcəyik, gəl prosesdə iştirak eləyərsən. Mən dekabrın 24-ü 2018-ci il tarixində Sumqayıt Apellyasiya Məhkəməsindən qətnamə aldım ki, güya 12 dekabrda proses keçirilib. Telman Quliyev işin hallarını araşdırıb qətnamə çıxarmışdır. Bu qətnamə qanunsuz qətnamə olduğu üçün mən dekabrın 25-i 2018-ci il tarixindən bu günə kimi Ədliyyə Nazirliyinə, Məhkəmə Hüquq Şurasına dəfələrlə müraciət etmişəm ki, məhkəmə binasında olmayan hakim necə Respublika adına məhkəmə qətnaməsi çıxara bilər? Bu, böyük qanun pozuntusudur. Bizim hüquqlarımız pozuluqdur. Və müraciətimə əsasən Məhkəmə Hüquq Şurasından ilk cavabım olmuşdu ki, hakim haqqında nizam-intizam məsuliyyətinə cəlb etmək hakim, yəni hakim haqqında heç bir tədbir görə bilmərik. Biz yuxarı instansiyaya müraciət edirik. Yuxarı instansiyada mən kasasiya şikayəti verdim. Ali Məhkəmədə prosesə sədrliyi edən İlqar Xələfov idi. Nə mənim vəkilimə, nə mənə söz verir, bizə söz verilmədi. Hakim bildirdi ki, işin hallarına tanışıq, Sumqayıt Apellyasiya Məhkəməsinin qətnaməsini qüvvədə saxladı. Mən bu müraciətlərimlə haradasa bir 50-yə yaxın Məhkəmə Hüquq Şurasına, Prezident Administrasiyasına, Ədliyyə Nazirinə ünvanladığım şikayət ərizələrim aidiyyət üzrə hamısı göndərilib Məhkəmə Hüquq Şurasına. Məhkəmə Hüquq Şurasında aparat rəhbərindən hər dəfə belə bir cavab alıram ki, sizə müvafiq olaraq filan məhkumuza uyğun belə bir cavab verilmişdir. Mənim müraciətimdə, yəni qətnamənin saxta və qeyri-qanuni qətnamə çıxarması ilə bağlıdır və qətnamədə ilkin görsənilir ki, qətnamədə görsənilir ki, yəni prosesdə heç bir tərəf iştirak etməmişdir. Qanunvericiliklə nəzərdə tutulmuşdur ki, əgər heç bir tərəf prosesdə iştirak etmirsə, məhkəmənin prosesor müddəti başa çatmırsa, hakim prosesi təxirə salmalıdır. Bu iş Telman Quliyevin icraatına bir ay deyildi daxil olmuşdu. Telman Quliyevin nə vadar eləyirdi ki, məhkəmə binasında olmaya-olmaya iş bir ay deyildi ki, icraatındadır, tələm-tələsi qətnamə çıxarsın. Və mən Telman Quliyevin saxta qətnaməsindən, saxta qətnamə çıxartdığı üçün mən dəfələrlə Məhkəmə Hüquq Şurasına müraciət etmişəm. Mənim Məhkəmə Hüquq Şurasında heç bir şikayət ərizəm araşdırılmır və rəsmi ərizə ilə də Məhkəmə Hüquq Şurasında Fuad müəllimin qəbulun, yox, ilk öncə Eldar müəllimin qəbulunda oldum. O da yenə rəsmi cavab gəldi ki, yuxarı instansiyaya şikayət eləmək hüququz vardır və son 20 gün ərzində Fuad müəllimin qəbulunda oldum. Yenə onda bir nəticəsi olmadı. 29.07.2019-cu ildə Məhkəmə Hüquq Şurasının Abşeron rayon məhkəməsinə vətəndaşların qəbulunda da, orada da qəbul doğurdum, orada da ərzinə müraciət elədim. Yenə bir, belə deyilir, qısası belə bir cavab aldım ki, hakim haqqında biz heç bir tədbir görə bilmərik. Əgər hakim haqqında Məhkəmə Hüquq Şurası heç bir tədbir görə bilmirsə, şura nə üçün və kimə niyə, nə üçün lazımdır? Mən buradan Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə müraciət edirəm ki, xahiş edirəm, bizim şikayət ərizələrimiz Məhkəmə Hüquq Şurasında araşdırılsın. Saxta qətnamə çıxartdığı üçün Telman Quliyev qanunlara dəvət olunsun və cəzalandırılsın. Mən inanmıyam ki, mənim bu şikayətim sizin professional mövqeyinizlə təxirə salınmaz qısa bir vaxt ərzində öz həllini tapacaqdır. Çox sağ olun.